kanala abone olmayı ve bildirişleri açmayı unutma. Heç bir şey. Gördüğünüz kimi AOT 2 Final Battle. Mən Satirigin Taseptim. Ve hoş geldiniz benim kanalıma. Ne deyir? Deyir silah sursatını yoxla sonra çıx. Şo, yoxladım amıq. Hiç deyir hər şey. Axırıncı dəfə nə vaxt baxmışam bu animaya. Nə vaxtdan? Vav, uff. Yadımdan çıxdı, nə deyəsiydi? Davay, qadın dişi titan deyir ki, nəsə eləyin, Mikasa, nə mən nə danışıram? Bu, ümumiyyətlə anime ilə heç bir əlaqəsi olmayan adam bu videonu atsa deyər ki, what the fuck da, what the fuck bro? Ya, Mikasa nədir, Armen nədir? Mən bilmirəm, mən titanlarına vaxt doğrayacağım. 5 il sonra... insanlıq yenə də öz şərəfini geri qaytarmağa başlayacaq. Bəli, insanlar geri hücum eləyə biləcək. Biz hələ təzə başlayırıq. NASA-na baxlava. NASA-na baxlava. Surprise mazafaka. Bunlara bak, yazıqlara bak. Aaa, gəldi. Sevdiyim o götü açıq gədələr. Hansıların heç bir təsərrüfatı yoxdur və hansını ki mən YouTube'a çəkib qoya bilərəm. Aha! Deyir, vabşem, peysərindən tutsaz daha yaxşıdır. Peysərindən vura bilirik. Qəşək, getdi biri. Oy, ay, oturma üstümə. Dəq, nəhayət, real döyüşlər, real qan. Dayan, bəs haradadır başqa adamlar? Oy, buna bax, fil o. Buna bak, əsəbi oğlan, nə arasın? Elə bir dənə baxışına baxın. Eren oğraşa bax, tək başını elə bilir ki, öldürəcək. Tökülmüşdü sənə, gördünüz? Elə fıss elədi qaynar hava ilə, qaynar üstü ilə. Yenmədi Eren. İkinci dəh, davay! Və yoxdur. Bu nə dala, bu sıçır burada, nə qayırır? Bu nədir? Twerk eləyir bu. Daha twerk eləyəməyəcək. Bu kim dala? Da Vinci oxşuyur. Da Vinci oxu Darwin oxşuyur. Bu da bütün, hə? Yazıq donub qalıb. Ay, bülə. Boğazını qarqara eləyir, bülə. Haranı yiyiblər amıq? Haransa yiyidilər, mən qan gördüm. Səhnəyə möhtəşəmliyinə baxın bir dənə səhnə. Titanın ağzındadırlar, titanın vecinə deyil. Və dostunu xilas eləyir. Yox, mən belə ölə bilmərəm deyir. Sən mən öyrətmirsən, Armin. Erin, tələs Erin. NASA-na baxlava əli də getdi. Şo, ud üstündən bir stəkan su iç. Bu çox şirindir, fikir verin. Başqalarına kömək eləməliyik, kömək eləyək. Dayı, sənin xətirinə hər şey eləyərəm ki, gidək. Gidək kömək elə, yalla, gör nə şirindir. Mələkdir, mələk. Tanış gəldi ya bu. Ala yox, bizim riyaziyyat müəllimi. Harasını doğradın sən canım, bunu gəl suya uçduraq da, nə olar? Buna bax! Ay bilə, buna bax. Nə yoxşuyur uğraş. Şox, getdi. Şart. Ala yox, qolunu yox. Doğra, sən canı doğra. Şükürə. Bezdim ə. Zakuska hazır, Zakuska dayanıb burada. Gözlüyün gəlir, gözlüyün gəlir. Ooo, gəlirlər, gör nə sevinir. Bazar günüdür, pivə içməyə gedir, Zakuska getirir. Buna, gör nə xoşbəxtdir, gör necə xoşbəxtdir. Xoşbəxtdir və götü açıq, götü də qılıdır. Niyə? Niyə mən bunu şərh edirəm? Aha, bu anormaldır deyir. Bunu ehtiyatda öldürmək lazımdır. Anormallar, Oy, nə oldu ola? Mikasadır, bax ona. Mikasa əsəbi olanda hamıdan güclüdür də yəni. Bana bax. Şartırız.
Yox, reska çönmədi. Dedim indi reska ət parçasına baxım, peysəri getdi. Davay da, davay da, doğra da, doğra, niyə doğramısan? Bu bir. Getdi. Konya kömək elədik. Sonra burada başqa kim lazımdır? Aha, Konya bizim tərəf. Uzaqda Mikasa ilə kartoşka yeyən qızı görürəm. Gözlə. Ey bilə, qalx da top. Aha, ayaqları getdi ikisində. Götü üstü otuzdurduq. Olsa bir poxa yaramır. Onun peysəri niyə vurmaq olmur? Qəşək. Vso? Uy bilə, qan içində ye. Buna bağla. Qan içində çinmiş ye. Aha. Bağışda ayırın, komendası ayırın. Mən pes eləməyəcəm. Pes eləmək istəyirdi bir anlıq qız. Və bu da bunların uşaqlığıdır. Al, içsin. Məndə evdə təzəsi var. Bu yetim idik, Eremon xilas edir pis adamlardan. Mən burada ölsəm, mənim xatirələrim də eynən yox olacaq. Ona görə də anqırmalıyam Titan üstünə və al. Uf. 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 Soruşasınız ki, what the f***, bilet. Yəni bir Titan obrisini döymür axı adətən. Burada qəşək spoiler deyil, əslində tam vaxtıdır. Bu gədən görürsünüz, bu elə belə Titan deyil. Fikir versiz anqıra bilir. Əşim, bu Titan elə belə Titan deyil. Görəcəksiniz. Niyə elə belə Titan deyil? Bu Titan başqa Titanları öldürür. Özü əsəbi şəkildə. Bu oyunun idarəsini kim düşünübsə, barmaqları qırılsın. Cidden də, yəni bu oyunun idarəsi idarə deyil, işgəncədir. Bildiyiniz işgəncədir. Əsəbləşmə, əsəbləşmə, qarnın ağrıyacaq sonra. Öldü. Zərət qaz qutardı. Gel dəyişə bir dənə. Sənin ananı! Buna bu qıyı! Dolu qıyı! Al! Gözdə qırılmış barmaqları sənin götünə soxacam sən gözdə. Vso, yadıma düşdü. Nə oldu ala? Ayda, vaxtında əyilmədi. Cındıra bax. Cındıra bax, vaxtında əyildi. Davay, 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 şart getdi. Və bu daşı görürsünüz, bu daşı Eren götürüb aparmalıdır şeyə, deşiyə. Daha doğrusu qapı deşiyinə. Daha doğrusu qapı deşiyin nədir, mən nə danışıram ola. Şey, divarda açılmış deşik yoxdur, əvvəldə dediyim bayaq. Bax, onu bağlamaq üçün o daş lazımdır. Septemlə Yapon dili, gözləyin. Arigato qacaymaz, çox sağ ol, sən mənim qəhrəmanımsan, Triginta. Gərək adımı Septem yazardım, soyadımı Triginta, mən deyəsən tərsinə yazmışam. Və arada mən bu adamın çox gic-gic hərəkətlər edir. Buna baxın, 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 buna baxın. Qaq, bunun qolundan bir dənə, uff, nə qəşə kəstim, hə. Nə oldu? Hə, vso, getdi, hə, getdi, getdi, getdi. Nə qəşə oturdu, ona bax. Hə, normal insan o daşı heç vaxt qaldıra bilməz. Yaxşı, ves nəslin kökün orada yığılsa o daşı qaldıra bilməz, qaldı ki insan. Verin. Of. Uy bilə, gözün altından bir dənə şart. Nəsə kəsdi. Aha. Eren qızıb. Missiya batdı. Nə? Buduzluq. Mən bilirdim. Gizlinin heç bir silah yoxdur. Yəni, Erenin gizlinin silah deyə təqdim edirlər. Biz batırdıq. Altımıza yox, missiyanı batırdıq. Gözləri zor deyə fikir verir. Qırmızı olsaydı, lab zor olardı. Eren, tanımırsan məni? Bu dəqiqə özünü tanımır, qaldı ki səni. Ona özünü yumruq vuracaq, bax. Qoyun. Lom paket. Aha, indi bu belə oturacaqdı. Şey eləyəcək, fikirləşəcək də həyatı sorğulayacaq. Və hər gün işdən gələndə mən də belə olam. Otururam hamamda, belə lüt. Başım belə dirənirəm şeyə. Divara. Eren kimi otururam yerimdə.
belə. Ha, bunun götünə niyə meşdirsən? Heç bir nə... Bu nə baş verir? Bu nədir belə? Bu nə salatdır, ala? Nə baş verir, ala? O vışqanı mən niyə ora qoydum? Vışqan mənə mane olur, kömək eləməkdən çox. Aa, Eren'i yaladılar. Aa, buna bax, buna bax. Bu niye belə ləngi? Mən niyə hər dəfə əsəb yeyirəm bu oyuncu ilə? Aha, bu getdi. O, nə qarır ala o? O niyə Eren üçün striptiz oynayır ala orada? Bu nə private dance-dir ala? Geta'da gedirsən, striptiz klub orada private dance var. Ondan deyil bu. Ona bax ala, nə qarır ala bu. Bunu video fasonuna bax. Yaxşı, yarım saatdan sonra məğlub eləyə bildik bunu bir tər. Ha. Oy bilə. Salam. Necəsiz? Uf, getdi. Ha, bax bu Kapitan Levi'dir. Dediyim kimi 12-19 yaş arası cinsindən asılı olmayaraq hər kəsin crush-ı. Cübbulu balaca bir dənə gədədi. Burası çox güclüdür. Bunun gücü bilsiz kimlə müqayisə oluna bilər. O evə bir dənə ağcaqanad girir, tutmağa çalışırsan, amma hər cür qaçır səndən. Bax, onu kimi bir şeydir bu. Levi oyandı və mən Levi'ni öz komandama götürə bilirəm. Qul kimi işlədə bilirəm. Aa, bu məni qul kimi işlədər, mən bunu yox. Ona görə qoy, mən gedim sakitcə. Bula, bunlar nədir ala? Aya, bunların bicepsinə bax. Xiyara bax, nə tər bədəndir, deyə elə bil yaya hazırlaşıb. Qəşəy, 11.000. Davay, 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 sənlə doğrayaq bunu, davay, getdi. Qəşəy, qəşəy, bunu tez öldürdük. Bu yekəydi, problem balacalarlandır. Bilirsiniz nəyə gülürəm? Real həyatda da belə vəziyyətdə, yəni aşağıdan yuxarı baxır adamların çoxu mənə. Karakteri burada belə eləmişəm, ləzzət eləyir. Plus bir reallıq, realizm. Hamısına yekəyimi. Deməli, tema nədir? Bu xiyar bizə zəhlədi ki, sən artıq bizim bir üzvümüzsən deyə. Ala, buna bax, hamısı balaca deyə, buna bax. Bu nə dala, mən titan oldum bunların arasında. Buna... Bu nə də? Nə eləmişəm ala karakterə, buna bax. Bir dənə ayağım görünə...